Dostlar, yine yola çıkarık. Yol ömürdü, ömür yol. Yol hem de talidir. Bəzən sən kiminsə tale yoluna çıxırsan, bəzən kiminsə taleyi sənin yoluna çevrilir. Yollar bizi ayırar, yollar bizi qovuşdurar. Enişli yoxuşlu, çətin, ağır, dar dolaşıq yollardan keçdi. Heç yolumu samar olmadı. Amma yenə də yol bizi yormaz. Çünki biz doğru yoldayıq. Yeni kəsişən yollarda görüşmək ümidiyle.